Səməd müəllimin muğam oxumağı yoxdur bildiyim qədər, yox. Siz muğam oxumağı bacarmırsınız. Yezdə sola bilir, muğam oxuya bilmir. Füzulidən evlənir. Füzulidən, mənim yezdəmdir. Seyyət oxuyur. Yox, desə hər gəri oxuya da. Əlbəttə ki, gəri oxuya da. Kömək eləyəm sənə, həmişəki olduğu gibi, get dur ayaqa. Muğamda kömək yoxdur. Muğamda oxumaq yoxdur. Əlbəttə. Muğamda kömək yoxdur. Heç cür mümkün deyil. Bu düzdür, bunu bildik. Bu bir. Bu biri. Qalıb çamacı. Qalıb çamacı. Biri unutdum. Ay, Səməd müəllim, heç belə bir balaca gəzişmə də eləyə bilmirsiniz. Yox, yox, yox. Heç cəhd də göstərməmişsiniz. Deməli, mən Səməd Səmədov 20 il toylar titulu daşımışam. İndi xalq artistiyəm. Amma bir də görürsən ki, məclisdə, mən aparan məclisdə, kimsə, hansı isə şirkətin toyudu, elşənliyidi, biri gəlib muğam oxuyur. Mən az qalıram, diş çökəm onun qarşısında. Muğam oxuyanın qarşısında mən diş çökürəm. Amma Səməd olan məclisdə heç kimə ehtiyac yoxdur. Bu da var. İndi onu da mən belə deyim də. Mən indi muğam oxuyacam, sən məsələn diş çökərsən, baxarım.